İctimai iştirakçılıq haqqında Azərbaycan Respublikasının qanununa və Azərbaycan Respublikası Nazirlər Kabinetinin 30 may 2014-cü il tarixli 171 nömrəli qərarı ilə təsdiq edilmiş İctimai Şuranın vətəndaş cəmiyyəti institutları tərəfindən seçilməsinə dair əsasnamənin tələblərinə uyğun olaraq Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi yanında İctimai Şuraya səsvermə keçirilib. Tədbirdə Fövqəladə Hallar Nazirinin müavini Tapdığ Əmirəslanov iştirak edib. Qeyd etdik ki, vətəndaş cəmiyyəti institutlarından şuraya üzv olmaq üçün 15 nəfərin namizədliyi təsdiq edilib. Səsçidə səsçilə kimi iştirak etmək üçün vətəndaş cəmiyyəti institutlarından qeydə alınmış 41 təmsilçidən 27 təmsilçi iştirak edib. Şəffaf şəkildə keçirilmiş seçkinin yekun olaraq Fövqəladə Hallar Nazirliyi yanında İctimai Şurasının 15 nəfərdən ibarət tərkibi seçilib.